Əzizəm vətənlər, hörmətli tamaşaçılar, xoş gördük sizi. 2020-ci il tarixdə qalır. 2020-ci il dünya millətləri üçün ən faciəvi illərdən biri oldu. Bu il ərzində insanlar çox şey dərk etdi, başa düşdü. Asatlığın mənası insanların bir-biri ilə əlaqələrinin möhkəmliyini, dostluq cəmiyyətin sürdə yaşamasını mahiyyətini dəl kitdi və həm də onu göstərdi ki, dünyada olan bütün millətlərin bir yer kürəsi var. Bu yer kürəsinin qorunub saxlanılması və millətlərin sülhdə yaşaması dövlət adamlarının boynunun borcudur. Təbii dünyada qorxu silahlarının istehsalının qarşısı alınmalıdır. Müəyyən viruslar Əgər meydanə çıxacaqsa, bundan sonra birgə dövlətlər əllə verib o virusların qarşısını almalıdır. Əks halda millətlər və bütün dünya vətəndaşları bu dünyada ağır və çətin günlərdə yaşayacaqlar. Dünya dövlətlərinin dövlət insanlarının borcu bundan ibarətdir ki, öz vətəndaşları ilə bərabər bu dünyanı qorusun. Mən buradan səslenərək bütün dünya dövlətlərinə demək istəyirəm. Lütfən qorxunç silahların istehsalının qarşısını alın və bu silahların istehsalı ilə bağlı Cəz göstərən dövlətlər vardırsa da, onlara təciliq edin və o millətləri o bəladan xilas edin. Çox təəssüflər olsun ki, bəzi dövlətlər bu məsələnin mahiyyətini hələ də dərk etmir. Azərbaycan millətinin qonşusu İran adlanan ölkənin hakimiyyətini ələ keçirən Bir qrup fars tez orçuları və Azərbaycan dövlətinin qonşusu, separatçı, terrorçu ermənlər. İlk növbədə Qarağəhən azadlığı ilə bağlı şəhidlərimizə Allahdan rəhmet, yaralılarımıza şəfa və millətimizə başsağlığı verirəm. O cümlədən Azərbaycan dövlət rəhbərliyinə, başkomandana öz təşəkkürümü bildirirəm. Və bütün əsgərlərimizə minnətdarlığımı bildirirəm. Türk dünyası ilə birləşərək Qarabağı azad etdi. Qarabağın azadlığı təbii ki, Azərbaycan rəhbərliyinin uzaqgörənliyi və Azərbaycan millətinin dözümlüyü nəticəsində əldə edildi. Düzdür, çox insanlar təciz göstərdi. Çox insanlar düşmənin təbliqatına uyaraq çalışdılar, təciz göstərib Azərbaycan dövlət rəhbərliyinin Qarabağla bağlı strategiyasında əsas fikirdən milləti yayındırsınlar. Amma millət dövlətlə vətəti şəkildə birləşərək Qarabağın azadlığı uğrunda bu illər ərzində hazırlıq prosesinə aparıb və nəhayət torpaqlarımızın azad edilməsi istiqamətində addımlar atıldı və Qarabağın azadlığı Azərbaycan millətinin həm alnında olan qərar əkirlə ləkəni sildi, həm də Qarabağ azadlığı Azərbaycan millətinin qürurunu özünə qaytardı. Türk millətinin birliyinə xidmət edəcək. Bu azadlıq, bu duruş, bu şücaət həm də Turanın qapısını açdı qarab ağ məsələsi ilə bağlı Azərbaycanın yanında duran qardaş Türkiyə dövləti, Pakistan dövləti və bu dövlətlərin dövlət rəhbərləri öz cəsarətini bu dostluqda nümayiş etdirdi. Onun üçün də mən bir Azərbaycanlı kimi qardaş Türkiyə Türkiyənin prezidenti cənab Recep Tayyip Erdoğana və Türk Respublikasının bütün vətəndaşlarına Pakistanın Cumhurbaşkanı və bütün vətəndaşlarına öz təşəkkürümü bildirirəm və minnətdarlığımı bildirirəm. Qarabağın azadlığı Cənubi Azərbaycan millətinin millî qeyrətini yenidən özünə qaytardı. Qarabağ məsələsi nəinki tək Azərbaycan Respublikasının Qarabağ məsələsi bütün dünyada yaşayan azərbaycanlıların ən böyük problemidir. Və onun çündə mən fürsətdən istifadə edib Bütün dünyada yaşayan Azərbaycanlıları təbrik edirəm. Çox sağ olun ki, bu müddət ərzində həm güney, həm quney iqtidar, müxalifat, millət, dövlət bir yerdə yumruq kimi birləşərək dövlətimizin, əskərlərimizin arxasında dayandıq və bu duruş nəticəsində Qarabağ işğaldan azad edildi. Təəssüflər olsun ki, yenə də farslar ermənlərlə birləşərək türk millətlərinə qarşı olan düşmənçilik mövqelərini nümayiş etdirdilər. Nəyə görə mən təəssüflə olaraq deyirəm? Çünki 40 milyon türk İran adlanan ölkədə yaşayır və bu millətlərin milli kimliyini milli kimliyinə sən göz yumub erməni separatçılarına dəstək verirsənsə bu gələcəkdə mütləq millətlər arasında savaşı qaçılmaz hala gətirib çıxarılacaq. Necə ki Qara Qab savaşında dəfələrlə görə Azərbaycanlılar bunu qeyd etdi Və mən də dəfələrlə müsahibələrimdə dedim ki, millət farsların və hal-hazırkı hakimiyyətə ələ keçirən bu terrorçuların ermənlərlə bağlı tutduğu bu mövqeyi yaddan çıxarmayacaq. Əziz həm vətənlər, hörmətli dünya Azərbaycan milləti. Qarşıdan gələn yeni il ikili bayramdır. Bilirsiniz, həm yeni ildir, həm də dünya azərbaycanlarının həmrəylik günüdür. Dünya azərbaycanlarının həmrəylik günü təsadüfi olaraq bu günə salınmayıb. İllərlə Qusi Azərbaycan millətinin başqa dövlətlərin şovinistləri əsarət altına almışdı və o psixologiya ilə təhlükə var idi ki, Azərbaycan milləti milli kimliyini unudaraq daha ciddi baskılara məruz qalsın. Amma Azərbaycanın dövlət insanları Azərbaycan ziyaanlıları düşündülər ki, bu il dünya azərbaycanlılarının ili olsun. Dünya azərbaycanlılarının ili, yəni həm Qusi Azərbaycan dövlətinin istiqlaliyyəti və gələcəkdə işgal altında olan torpaqlarımızın azad edilərək bütöv Azərbaycanə çevrilməsinə gətirib çıxartsın. Ərtoğrulun belə bir fikri var. Sən ideyanı birinci beyinlərdə ekmənsən. İdeya doğru düzgün cəmiyyətə təqdim edildisə sən qazanmışsan deməkdir. Və bu bütövçülük əlbəttə ki, millətin içində bütövçülük millətin ruhunda yaşayırdı. Amma düşmənlər çalışırdı bu iradəni millətlərin əlindən alsın. Bu günləri Azərbaycanımız tam müstəqildir. Bəzi problemlər Qarabağda qalır və inanıram ki, o problemlər də dövlət adamlarımızın səyi nəticəsində yaxın illərdə çözüləcək. Və bu məsələdə Azərbaycan millətinin yanında dayanan qardaş türk dövlətinin dövlət adamları və onun prezidenti təbii ki, bir daha bizim iradəmizi daha da möhkəm etdi, gücümüzə güc qatdı. Nə yaxşı ki, Atatürk bu dövləti qoruyub saxladı bə nə yaxşı ki sizlər varis kimi bu dövlətləri gələcəyimizə sağlam şəkildə ötürmək niyyətindesiniz. Türkiyə prezidentinin Qarabağın azadlığı ilə bağlı keçirilən parlatda bir millətin faciəsi, bir millətin qarşılanması ilə bağlı dilə gətirdiyi şeir biz gördük ki düşməni necə narahat etdi. Bu onu göstərir ki düşmən həqiqəti görmək istəmir. Ona baxmayaraq ki Azərbaycan prezidenti cənab İlham Əliyev cənab başkomandan Türkiyə prezidenti ilə Görüşü zamanı dəfələrlə bunu vurğuladı. Məntəqədə müəyyən dövlətlərlə birlikdə məntəqəni biz sülhə sabitliyə apara bilərik. Nəinki üçlük, nəinki dördlük, hətta bu altılığa da gəlib çıxa bilər. Yəni Türkiyə, Azərbaycan, Rusiya dostluğu, Türkiyə, Azərbaycan, Rusiya, Gürcüstan dostluğu Türkiyə, Azərbaycan, Gürcüstan, İran, Rusiya dostluğu. Türkiyə, Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya dostluğu. Təbii ki, bu millətlərin mətəqədə doğurdan da difahının yaxşılaşdırılması gətir çıxardacaq. Əlbəttə ki, Azərbaycan dövləti, Türkiyə dövləti arzu edir isteyir, cəz göstərir. Güney Azərbaycan da yaşayan millətlər, millətimiz rifahda yaşasın. Və Azərbaycan, Türkiyə iş adamları Güney Azərbaycan ərazisinə kapital qoysunlar. Erməni separatçıları separatçılıqdan, terrorçuluqdan əl çəkib öz millətlərinin rifahını düşünsünlər. Farslar Türk dillərə qarşı düşmənçilik mövqeyindən geri çəkilib, məntaqədə iqtisadi dostluq, siyasi dostluğu bərpə etsinlər. Bu bütün millətlərin gələcəkdə rifahda yaşamasına gətirib çıxardacaq. Amma yenə də deyirəm, təəssüflər olsun ki, bir çox insanlar millətlərin mənfaeyini yox Dünyanın menafeyini yox, öz vətəndaşlarının menafeyini yox, şəxsi menafeylərini güdüllər. 40 ildən çoxdur İran adlanan ölkəni talayıblar bu terrorçular. İşqaldan azad edilən ərazimizin tamamilə dağıdılıb bandallar tərəfindən. Amma həm də o vandallarla birgə hərəkətidən bu farsçılıq təfəkkürünə xidmət edən həmin o terrorçulardı. Azərbaycan ərazisindən nəinki bizim qızılımızı, bütün evlərin dəmirlərini, qapılarını söküb aparıblar. Bunlar həqiqətdir, bunlar faktdır. Və bu həqiqətin ardından üzr istəməyəvəzinə İtirafladılar ki, gərək İran adlanan ölkənin dini rəhbəri Ermənlərin tərəfində dayanardı və Qarabağ tamamilə Yerəvan kimi yenə Ermənlərin işqalına çevirirlərdi. Amma bundan belə Türk milləti buna icazə verməyəcək. Niyə? Çünki düşmən indiyə qədər apardığı təbliğat bundan ibarət idi düşmənin təbliqatı bunu deyirdi Türkü parçala hökm sür. Amma nəhayət ki Türk milləti özünə gəldi. Bundan belə biz icazə verməyəcəyik terrorçular artıq meydanda əvvəlki kimi çövlan etsinlər. Əlbəttə ki, Qarabağın azadlığı mənliyə sür gətirəcək. Qarabağın azadlığı mənliyə iqtisadi rifah gətirəcək. Cənubi Azərbaycan millətinin özünün gücü, potensialı var və turizm mərkəzlərinin yaradılması, kommunikasiya sisteminin inkişaf ettirilməsi dövlətlərin dostluq münasibətində bütün bunların hamısı Azərbaycan türk millətinin həm coğrafi gücünü, həm də iqtisadi gücünü göstərir. Əziz həvətlər, hörmətli tamaşaçılar. Bu il Turan ilidir. Bu il birlik ilidir. Bu il dostluq ilidir. Bu il türk millətlərinin birləşəcək ilinin başlanğıcıdır. Nə bu il münasibəti ilə bütün dünyada yaşayan türk millətlərini təbrik edirəm. Türk tayfalarını təbrik edirəm. Və bütün dövlət başçılarının təbrik edirəm və onlara bir daha təşəkkür edirəm ki, nəhayət sizlər bütün təziqlərə rəğmen birləşə bilərsiniz. Mən üst tutub Cənubi Azərbaycan da milli azadlıq hərəkatının önündə gedən gənclərə, milli azadlıq hərəkatının önündə gedən insanlara öz təşəkkürümü bildirirəm. Əlbəttə ki, bizim zindanlarda çoxlu insanlarımız var. Həm Qarabağ məsələsi ilə bağlı Bəhəm də Güney Azərbaycan məsələsi ilə bağlı həbsolunan insanlar var. Biz tezliklə bu insanların ailələrin yanına qayıtmasını arzulayırıq. Və mən buradan müraciət edərək də dövlət başçılarına demək istəyirəm ki, lütfən izin verin mətbuatınız bu istiqamətdə Güney Azərbaycan ziyanlarının millətçilərinin mübarizlərinin səsi olsun. Mətbuatınızda Güney Azərbaycan məsələsinə yer verilsin. Güney Azərbaycan məsələsinin Türkiyə, Azərbaycan mətbuatında inkişaf ettirilməsi, şərait yaradılması Azərbaycan Türkiyə dövlətinin mətəqədə gücünə güc qatacaq. Çünki dünya dövlətləri bir daha Azərbaycan Türkiyənin gücünü İran ablananın ölkədə görəcək. Və mən Güney Azərbaycan Milli Azadlıq Hərəkatının önündə gedən insanlara, gəncliyə üstübb demək istəyirəm ki, yolumuz çətindir. Yolumuz ağır yoldur. Amma bu yol şərəfli yoldur. Bu şərəfli yolda heç birimizin yorulmağa hakkımız yoxdu. Bu şərəfli yolda heç kimin kimsədən küsməyə haqqı yoxdu. Bu azadlıq yolunda heç kimə icazə verilmir ki, mücadilə ilə bağlı fəaliyyət göstərən insanlar arasında qarşıdurmalar yaransın. Bu hərəkətin və bu millətin qəhrəmanı o insanlardır ki, bütün insanları bir yerdə birləşdirə bilsin, bütün qurumları bir yerdə birləşdirə bilsin, dostluğa, birliyə canatsın. Millətin azadlığı millətlərin birliyindədir. Daha doğrusu, Türk millətinin azadlığı onun birliyində Günə Azərbaycan millətinin azadlığı onun bütün təbəqəsinin birliyindən keçir. Gərək ki, Günə Azərbaycan Türk milləti yumruq kimi birləşib bir-birinə dayaq olsun. Mən bir daha koronavirusla bağlı hər kəsin ehtiyatlı olmasına Hər kəsin qorunmasına və bir-birinizi qorumağa çağırıram. Əzizəm vətənlər, çox çətin günlər keçiririk. Xüsusilə bu qətər, 16 yillik yığılmış sərvətimizin olmasına baxmayaraq, modla rejimi bütün millətləri əsarət altına alıb. İnsanlar kasıplıqdan təziyyətlər. Amma O məntəqədə bütün millətlərin hüquqlarının özlərinə qaytarılmasının bir yolu var, o da Güney Azərbaycan türk milləti ilə onların birləşməsi. Hətta farsların özlərinin də çıxış yolu Güney Azərbaycan türk milləti ilə bir olmaqdan keçir. Mən bu ili Bütün çətinliklərinə rəğmən tariximizdə, yaddaşımızda qalacaq il kimi hesab edərək bir daha bütün millətimizi təbrik edirəm. Çünki Türk millətinin qeyrəti, Türk millətinin namusu olan Qarabağ şqaldan azad edildi və Şuşa Azərbaycanə qayıtdı. İndi bəzi problemlər də var, qeyd etdiyim kimi. Biz rəhbərləri bu məsələnin üzərində düşünürlər. Və Azərbaycan türk millətinin də, Azərbaycan millətinin və ümiyyətlə o tay, bu tay Azərbaycan millətinin narazılığını da başa düşürlər, bilirlər və mən inanıram ki, bütün bunlar hamısı dövlət rəhbərliyinə çatdırılır. Və biz gəlin dövlətçiliyimizə inanaq, gəlin dövlət insanlarımıza inanmaq. Çünki hər kəs ki gedib dövlətə rəhbərlik etmək üçün o vəzifədə oturursa, onun birinci borcu bundan ibarətdir ki, torpağı qorusun, azadlığı qorusun və ərazi bütövlüyünü təmin edərək vətəndaşların ləyaqətli yaşamasına şərait yaratsın. O zaman artıq gəlib çatıb. O vaxt gəlib çatıb. Bir daha dünyada yaşayan azərbaycanlıları Dünya Azərbaycanlılarının həmrəylik günü münasibətilə təbrik edirəm. Yeni iliniz mübarək. Tanrı sizləri qorusun. Tanrı dünyanı qorusun.